bütün ziddiyetli tarafıyla Səməd Vurğun. Mən sizi əmin eləyirəm, Səməd Vurğunu heç bir yerdə, heç bir zaman indiki kimi müzakirə eləməyiblər. Bugünkü real izimiz bütün tərəfləriyle Səməd Vurğundur. Əlbəttə ki, bayrağımızın üç müqəddəs bucağında, müasirlik bucağında yazıcı şair Həmid Erişçi, türkçülük bucağında filologiya üzrə fəlsəfə doktoru, vurğunşünas Aslan Salmansoy. Hoş gəlmişsiniz. Həmid müəllim, Səməd Vurğun repressiya qurbanıdır, yoxsa repressiyadan sağ çıxmış adamdır? Mahiyyətcə əlbəttə. Təşəkkür edirəm belə məhkəmə havalı sualınıza görə. Deyə bilərəm ki, Səməd Vurğun 37-ci il məhkəmələrindən qoruna bilmədi. Ancaq 37-ci ili o həmin dövrdə deyil, biz azadlığa qovuşduqdan sonra belə deyərək yuvarlandı. Yəni, hər bir yazıcı bugün özündə borc bilir ki, əlinə bir qılınç və yaxud qələm götürsün, Səməd Vurğunun boynuna baxsın, incə qıl boynuna, onu da vurmaq istəməsin. Çünki doğrudan da Səməd Vurğun hər bir Azərbaycan şairinin ötüb keçəcəyi bir ünvandır, ancaq onu ötmək, onun zirvəsinə qalxmaq hər bir alpinist şairin belə məcazi dillə desək, işi deyil. Mən o fikirdəyəm ki, Səməd Vurğun haqqında çox yanlış fikirlər olub bizdə. Əvvəla o çox yanlışdır ki, Azərbaycan dilini, sadə Azərbaycan dilini o gətirib, güya ki, sadə Azərbaycan ədəbiyyatının birdən-birə bülbül kimi, mən deyim, ötməyi Səməd Vurğunla bağlıdır, yaxud Vaqif bəl bağlı, bu yanlışdır. Həmişə Azərbaycanda dövlətçilik qurulanda, böyük imperiyalar qurulanda, biz sultanın, hökmdarın yanında gözəl bir şair də görürük. Bu, Səməd Vurğun da bax o ənənədədir. Səməd Vurğun müəyyən qədər saray şairi olub, el şairi olub, xalq şairi olub. Eyni halda da saray şairi olub və sarayda intriqalar, sarayda qılınc, sarayda zəhər, sarayda olan o ahu ki, klasik ədəbiyyatda deyirdilər ki, o zəhəri götürüb içməlisən sultanın hüzurunda. Səməd Vurğun bax bu qədim, belə deyim, mənzəriyə hər tərəfdən düçar olmuş. 37-ci ildə Hüseyin Cavidi Sibirə göndərirlər. Bəli. Mikail Müşfiqi güllələyirlər. Bəli. Bütün həyat yoldaşlarını, bu repressiya qurbanlarını sürgün eləyirlər. Bəli. Əhməd Cavad bu biri tərəfdə. Bəli. Bəs xoşbəxt elimin yurdumun öz vurğunuyam mən. Bundan da gözəl bir dəxi dövran ola bilməz. Səməd Vurğunu xoşbəxt eləyən nə idi? Səməd Vurğunu xoşbəxt eləyən o idi ki, o siyasi seçimini etmiş ilk Azərbaycan şairlərindəndir, ideoloji şairdir. İlk Azərbaycan şairidir ki, orada siyasət, yeni dövr gəlirdi, bolşeviklər gəlirdi, marksizm-leninizm gəlirdi, ədəbi dəyərlər, meyarlar dəyişirdi, Mayakovski ənənəsi Rusiyada blokun o simvolik ənənəsini darmadağın eləyirdi. Azərbaycanda da oxşar proseslər getdi, mücərrət poeziya, həyatdan uzaq poeziya qovulurdu, yerinə real insan gəlirdi, zəmanəmizin qəhrəmanı bu. Məmməd Əmin Rəsulzadənin hələ 20-ci illərdə işarələdiyi mövzunu nağlaşdırıb ədəbiyyatımıza gətirən, zəmanənin qəhrəmanını göstərən o müxtəlif adamlardır. O Komsomol poemasında olan o 7 oğuldur ki, onların 7-sinə həm qəhrəman, həm də qurban demək olar. Səməd Vurğunun qəhrəmanları eyni halda Muğam poemasında olan o sərbərdir. Bilirsiniz, texnogen ədəbiyyatının, futuristik ədəbiyyatının Avropada olanda bu meyarları da ədəbiyyatımıza o gətirib. Epik nəfəsin, bəli, dövlətçilik yaranır, ideologiya yaranır, ideologiya, dövlətçilik artıq kamera şairini, yəni qəfəs şairlərini istəmir. O istəyir, böyük dağ çayları kimi axan, vurğun, belə deyək, sular istəyir. Səməd Vurğun, bax bu suları Azərbaycanın o gözəl dağ zirvələrindən elə dövlət aparatına tərəf, mən deyərdim ki, ideologiyalara tərəf, elə Kremlə tərəf, Moskvaya tərəf, Stalinə tərəf axıdan insandır. Yəni, əgər sərbər onun qəhrəmanı o bozdağı yarırdısa, Səməd Vurğun da eskalatorla nə isə yarırdı. Simbolik ədəbiyyatı
rədd edirdi, yerini gətirirdi real ədəbiyyatı, qəhrəmanlar, yalnız bunlar bizim klassik ədəbiyyatda olmuyor. İnqilab eləyib Səməd Vurğun, bəli repressiyalar eləyib Səməd Vurğun, vuruşan şairdi. Onun dəqiq rəqibləri var, yəni simbolik şairlər. Bəli, gözəl yazırdılar, müğəmməslər, qəzəllər, poetik baxımdan gözəl həyat yox idi o şeirlərdə. O şeirlərdə ki, laf elə Hüseyin Cavid olsun, laf elə Müşfiq olsun, laf elə klassik dövr ədəbiyyatı, bunlar axı realist ədəbiyyat deyil. Bu realist meyarları ədəbiyyatımıza Səməd Vurğun getirib, gözünüzü açın. 26-lar poeması nə qədər mənfi siyasi mənada, mənfi desəz də tarixi hop duran poeziya, Səməd Vurğundur. Onun poeziya tərəfi aydındır, aydındır. Amma onun bir də var, həmin o dediyiniz real tərəfi. Səməd Vurğunun görünən hissəsi xoşbəxt idi. Bir də vardı sandıqdakı Səməd Vurğun. Orada da xoşbəxt idi mi Səməd Vurğun? Mən sizə... Səməd Vurğuna real qiymət verməkdən ötürü, həm də sandıqdan baxmaq lazımdır. Deməli, mən sizə verdiyi sualın açılmasından, yəni açılışından cavab vermək istəyirəm. Deməli, bu repressiya sözünün mənası əslində qalanda sistemli şəkildə dövlət tərəfindən bu və ya digər şəxsə, o cümlədən sənətkarlara, şairlərə qarşı da mübarizə aparmaq deməkdir. Amma bizdə isə repressiya deyəndə kiminsə qətlə yetirilməsi nəzərdə tutulur. Amma dediyim kimi, Səməd Vurğun 1928-ci ildən başlayaraq sistemli şəkildə 1953-cü ilə qədər təqib və təzyiqlərlə üzləşib. Stalin ölənə qədər yəni. Hətta, bəli, hətta. Deməli... Onda Stalin özü izlətdirirmiş, deyil Səməd Vurğun? Yox, Səməd Vurğunun Stalinlə nə əlaqəsi var idi? Niyə 53-cü il biraz... Yox, şübhəsiz, yəni ki, Stalin özü izlətdirirdi, bunu məcazi mənada başa düşmək olar ki, yəni Stalin o rejim... Yəni sistem, Stalinin sistemini deyil. O rejim, o sistem Səməd Vurğunu, deyək ki, o rejimin sistemin buradakı rəhbəri Mir Cəfər Bağırov, yəni bunu inkar eləmək də düzgündür, çünki Mir Cəfər Bağırovun məhkəməsində Rudenko ona sual vermişdi ki, sən niyə görə Səməd Vurğunu, bu böyük bir şairi, xalqın şairini, sən qətlə yetirmək istəmişsən? Düzdür, bununla bağlı müxtəlif cavablar var. Güya Mir Cəfər Bağırov deyib ki, mən istəsəydim onu qətlə yetirərdim, amma eləməmişəm. Amma burada bir məsələ var, o Mir Cəfər Bağırovun, mən istəyirəm ki, o təqib və təzyiqlərə məruz qalmasını Mir Cəfər Bağırovun özünün izahatı var. 1954-cü ildə Mir Cəfər Bağırov buradan vəzifədən çıxarılandan sonra onu göndərirlər Kuybişev neftə sədr mavini. Və orada çox güman ki, ona suallar verilir. Suallar verilir. Yəni, Azərbaycanda apardığı qətliyamla bağlı və o da izahat yazır. Səməd Vurğuna aid izahatında yazır ki, 1935-39-cu illərdə bu millətçi şairlərə qarşı mübarizə aparılanda Səməd Vurğunla da bağlı çoxlu danoslar var idi. Onun əsərləri, baxmayaraq ki, deyir, onun əsərlərində millətçilik ruhu, türkçülük ruhu üstünlük təşkil edirdi. Amma istedadlı şair olduğuna görə Stalinin sanksiyası onu həbsdən, cəzadan xilas elədi. Səməd Vurğunun şeirlərində millətçilik. Əlbəttə. 26-lar paymasında yox, bunu görmürük. Yox, biz yenə deyirəm, Mir Cəfər Bağırovun izahatından danışırıq. Rəsmi şəkildə Mir Cəfər Bağırov bunu yazır. Əlbəttə ki, Səməd Vurğun... Yanlış yazır da. Yox, niyə yanlış yazır? Sonra keçərək konkret faktora deyərik. Elə Azərbaycan şeirinin özü və Azərbaycançılıq ideologiyasının poetik düsturu deməkdir. Bu millətçilik, Azərbaycançılıq mövzusunda yazılan əsərdir. Bir dəqiqə, qoy mən fikrimi axıra... Millətçiliyin simbolu Rəsulzadə idi. Bir də, bir də. 26-lar payınmasında millətçi deyəndə Rəsulzadəyə, dırnaq içində yazır. Səməd Vurğunun Məmməd Əminə münasibəti deyirdi. O dövrün, o quruluşun, o sistemin Məmməd Əmin Rəsulzadəyə münasibəti idi. O sistemin içində Hüseyin Cavid də var. Bir də, şübhəsiz, yox, burada yəni ki, artıq bu mövzuda çoxlu söhbətlər gedib. Hüseyin Cavid əvvəla Səməd Vurğundan baxın, görün, neçə yaş böyük idi, bir. İkinci, onun o keçdiyi məktəb, təhsil. Təkcə yaşca böyüdür. Təkcə yaş yox, həm də şübhəsiz, laf belə deyək, başda da böyük idi. Əlbəttə ki, Səməd Vurğun Hüseyin Cavidə həmişə ustas kimi müraciət edib. 1926-cı ildə Səməd Vurğun Sızıltılarım adlı şeirin Hüseyin Cavidə həsr edib. Sən, deməli, mənim o fikrimi
yarımçıq qoyanda mən yəni o fikrim qırılır, yəni bu suallarla. Amma qoy mən fikrimi davam elətdirim. Buyurun. Mircəfər Bağırov həmin izahatında yazır ki, buna baxmayaraq, ya Stalinin sanksiyasına baxmayaraq, mən onu daimi tənqid edirdim. Bu, yəni öz izahatı deyil, çap olunub bu. Arxivdən, Moskva arxivindən gətirilən izahatdır. Günlərin birində deyir, o mənə dedi ki, Hüseyin Cavidi və Abbas Mirzə Şərifzadəni xilas etmək mümkündürmü? Bunu yenə deyirəm, Mircəfər Bağırov özü yazır, izahatında yazır. Deyir, bundan sonra mən onu daha ciddi şəkildə tənqid elədim və müəllimindən ayırmadığımıza görə onu, hələ ona, yəni o sağal deməyin, mən ona təklif elədim ki, yəni səni Hüseyin Cavidindən ayırmamışıq, həbs eləməmişik. Bu, yəni konkret reallıqdır, bu elə-belə havadan gəlmə sözdür. Qaldı Səmədurğunun represiya qurbanı olmağın, yəni o sözdə yox. Birinci o dövrün mətbuatında, mən bayaq dedim, 1928-ci ildən 53-cü ilə qədər mətbuatı izləyəndə, bu siz deyir, sizin millətçi, Səmədurğun haqqında o yazılan məqalələrdə, 30-cu illərdə, 40-cı illərdə, hətta 60-cı illərdə yazılan, məsələn, müəyyən əsərlər var ki, Səmədurğun türk şairləri, Əbdülhəq Hamid, Tofiq Fikrət, Namiq Kamal və başqa bu şairlər ki, vardı, deməli, ondan təsirlənməkdə, pantürküst olmaqda ittiham olunur. Çox qəribədir. Yəni, Səmədurğunun qəribə talihi olub. Səmədurğun öz dövründə tənqid olunub ki, o partiyanın rəhbərlik rolunu danır. Partiyanın ədəbiyyat qarşısında qoyduğu tələblərə cavab vermir. Amma indi, deyək ki, ona qarşı deyilən fikirlərin mahiyyəti məğzu ondan ibarətdir ki, güya Səmədurğun mətiyyət şair olub, Stalinə şeir həsr eləyib. Nə bilim, hətta mən deyim, indi Cavidin Müşüqün adını çəkdin, qoy, ona da bir aydınlıq gətirir. Mən dedim, dedim ki, Səmədurğun Cavidə çox belə isti münasibəti olub. O cümlədən Cavidin də. 1937-ci ilin aprelində, 37-in aprelində Səmədurğunun Yazıçılar İttifaqının katibliyindən çıxarılmasının əsas səbəbi o dövrün ifadəsində desək, xalq düşmənlərin və ilk növbədə Hüseyin Cavidi və Müşüqü qanadının altına alması qeyd olunur. Qəzetdə, mətbuatda var. 1937-ci ilin 1 iyununda səhv eləmirəmsə, Komsomolski Pravdada, yoxsa Ədəbiyyat qəzetində Müşviqi çıxardaq Yazıçılar Birliyindən, o şarlatandır, təzədə Müşviqə də şarlatan deyir. Bunlar Pantürkistə Yazıçılar Birliyinin ideologiyasına ziddir. Bu məqaləsində bu dəqiqə, var. Bir dəqiqə mən deyim, yəni ümumi şəkildə deyirlər bunları. Demirləri, demirsiz nağıl deyir, mən sənə faktla deyirəm. Bu da fakt axı. Qardaş, qulaq. Mən dediyim fakt, fakt deyil. Yox, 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 əlbəttə ki, mən deyəcəm, yəni... Yox, əlbəttə ki, faktı yoxsa yox. Yox, bir dəqiqə, deyirəm. 1937-ci ilin aprelində... Yox, mən dediyim faktı yoxsa yox. Yox, qulaq astı. Qulaq astı. 1937-ci ilin aprelində, deməli, müzakirə olunur, plenumunda müzakirə olunur məsələlər. Səmədurğun orada hələ Müşüqə qarşı hücumlar başlayıb. Amma Müşüqün adı Mircəfər Bağırov tərəfindən qara siyahıya salınmayıb. Bir şey dediyim burada mən. Nə qədər ki, o düzdür, o dövrün o adamların, şairlərin, yazıçıların bir-birin foto verməkdə, nə bilim, tutturmaqda, həbs elətdirməkdə günahlandırırlar. Amma kimin ki adı? Mircəfər Bağırovun məruzəsində çəkilməyib, yazısında, məqaləsində adı çəkilməyib, heç kimin cürəti çatmayıb ki, qorxusundan. Ki, məsəl üçün, Müşüqə qarşı çıxsın, Cavidə qarşı çıxsın və s. Mircəfər Bağırov kimi xalq düşməni pantürküst adlandırıb, ondan sonra, deməli, düşüblər, o həmin şairlər, yazıcılar, həmin, deməli, adamlar kimi, qoy, onun fikri deyib sonra. 1937-ci ilin aprelində müzakirə olunur. Deməli, yazıçılara münasibət. Orada Səmədurğun çıxış edir, Yazıçılar İttifaqının katibi kimi, dedim, iyunda çıxarılıb. Aprelində bu müzakirə gedir. Orada Ordubadinin adını çəkir, Mircəlalının adını çəkir ki, bunlar kolxoz mövzusunda, nə bilim, Kirovun haqqında romanlar yazıblar, əsərlər yazıblar və s. deyir ki, Cavidin də deməli, əsərlərindən birinin adını çəkir, deyir ki, onun yaradcılığında, dilində irəli atılmış bir adımdır. Yəni, aprelində artıq Cavidən qarşı da hücumlar başlanmışdı, Müşüqə də qarşı da sadəcə olaraq onlar Mircəfər Bağırovun dediyim kimi siyasına adı düşməmişdi. Burada Müşüq haqqında nə deyir? Deyir ki, Müşüq ziyalılar temasında bir əsər yazmaq istəyirdi ziyalılar. Mən ona məsləhət bildim ki, Müşüq kolxoza gedib, kolxoza dair bir şey yazsın, demirə əsər yazsın.
Bildin? Yəni deyir ki, indi özün xilas eləməyin yolu, nə bilim, Leninə, Stalinə, kolxoza, filana zarı quruluşa. Müşfiq əslində qalanda bunu bilirdi. Belə baxanda, indi bir haşiyə çıxıb mən bunu da deyirəm. Yəni müşfiqi müdafiə eləmək məqsədilə ona da deyirdi ki, müşfiq kəndə gedib hələ uzaqlaşdırmaq istəyir. Var bu çap olunub. Deməli, manşetlərə çıxarılan, bəyək sizin toxunduğunuz, Səməd Vurğunun Cavidi və Müşfiqi ifşa elədiyi məqalə. Deyim Hasan oğlu, 1937-ci ilin sentyabrında. Səməd Vurğun burada Yazıçılar İttifaqının katibliyindən çıxarılır. Eseri Yazıçılar İttifaqı idarə heyətinin üzvü olduğuna görə Moskvada onun şəxsi məsələsinə baxılır. Bildiyin, iyun ayında Müşfiq artıq tutulmuşdu. Söhbət sentyabrdan gedir. Cavid artıq tutulmuşdu. Söhbət sentyabrdan gedir və Səməd Vurğunun orada şəxsi məsələsi müzakirə olunur. Təbii, özünü müdafiə üçün. Deməli, 37-ci ildə hələ bu da fakt ki, mən deyim sənə, Cəlal Qasımovun Repressiyadan Deportasiya adlı bir kitabı var. Bax ora, Səməd Vurğun iki dəfə həbs olunur, bir dəfə yox. Hətta Vaqif Səmədoğlunun o xatirələrində də var ki, o müsahibəsində də var ki, bizim ailənin Qazaxıstanın hansı bir ayətində gedəcəyi artıq məlum idi. Yəni, sürgünə göndərəcəyində. Bildin, orada Səməd Vurğunu, Mikail Müşfiqi və yaxud da Cavidi və yaxud da digərlərini Səməd Vurğunu həbs eləməmişdik. Həbs elətdirməmişdik. Amma artıq bu görür ki, Müşfiq tutulub, Cavid tutulub, təbii Mir Cəfər Bağırov və yaxud da o dövrün bütün həmi rejimin özü, sistemi özü onları xalq düşməni adlandırır. Nə deyəcəkdir? Deyəcəkdir, xalq qəhrəmanı. İndi sual olur. Burada biraz sofistikaya gedirik. Əlbəttə ki, bu üsullarla hər şeyə, hamıya haqq qazandırmaq olar. Mən vəkil deyiləm. Mən faktla danışıram. Mən də faktla danışıram. Həmid müəllim, tarix qarşısında cavab vermək kimi bir tavtologiya var, bir şablon ifadə var. Amma Azərbaycan tarixi, ədəbiyyat tarixi göstərir ki, tarix qarşısında heç kəs cavab vermir. Bu günlərin Mikail Müşfiqlə, Hüseyin Cavidlə, Səməd Vurğun, Əhməd Cavadla, Süleyman Rüstəm, Məmməd Rahim eyni intonasiyada anılırsa və təqdim olunursa, deməli, tarix qarşısında heç kəs cavab vermir. Bunun günahı ədəbiyyat tarixindədir, yoxsa nədədir? Günah sözsüz ki, burada bizim bax bu qurduğumuz gecikmiş məhkəmələr, ədəbi məhkəmələr, bəlkə siyasi məhkəmələr. Biz çox istəyirik şairlərimizi repressiya quraq, verək. 37-dən üzvbəri bu da bir məhkəmədir. Mənə elə gəlir, indi də Səməd Vurğunu məhkəməyə çağırırlar. Yəni, Səməd Vurğun məhkəmə qarşısındadır və siz çox yaxşı buyurdunuz ki, ziddiyyətli şairdir. Şair ziddiyyətlidir. Şair sarayla da bağlıdır, xalqla da bağlıdır, Səməd Vurğun xalqla da bağlıdır. Bəli, siyasətlə də bağlıdır. Bir dəqiqə, mən sözümü deyim, mən sizin sözünüzü kəsmədim, bağışlayın. Mən demək istəyirəm ki, şairin ziddiyyətli olmağı təbiidir. Şairin sarayla münasibətlərinin olması, xalqla münasibətləri olması təbiidir. Nizami Gəncəvi üç hökümdara poema yazıb. Körpə Aslan, Marağa Atabəyi sifariş verib, yetdi gözəli. Xosrov Şirini sifariş verib, yəni qızıl pul verib. Qızıl Arslan, Atabəy Eldəgiz, Axistan Leyli Məcnunun pulunu verib, özə açıq da yazılır, qızıl kisələr gətirilir. Bilirsiniz, o qızıl kisələr elə Səməd Vurğunun da yanında olub. Və Səməd Vurğun da digər Azərbaycan şairləri kimi hökumdarlarla münasibətləri olub. Mənə elə gəlir ki, siyasətin qafiyəsini tutmaq asan məsələ deyil. Səməd Vurğun siyasətin sosializm olsun, kommunizm olsun, mən deyirəm siyasətin, nəbzini tutmuşdu. Ziddiyyətli idi, bəli bu ziddiyyətlərdə görünür müəyyən qədər büdürəməsi də olub. Nədən hiss eləmişəm onu? Çünki övladlarında nə isə bir günah hissi var idi. Məsələn, Yusuf Səmədoğlu qətl romanını atası barədə yazmadı ki, Səədə Əfəndi haqqında yazdı ki, onun da bütün xüsusiyyətləri Hüseyin Cavidə aiddir. O digər o övladı onun, Vaqif Səmədoğlu, o da siyasətə getdi, həm xalqla oldu, həm hökumdarla oldu. Yəni, biz onu xalq cəbhəsində də gördük, biz onu iqtidar kürsülərində də gördük. Yenə də ziddiyyətli, şairdən gəlin bu ziddiyyətləri almayaq.
Burada Səməd Vurğun öz düzgün seçimini eləyib, hansı məhkəmədən söhbət gedə bilər? Heç bir məhkəmədən söhbət getmir, sadəcə Səməd Vurğunun sevgi ünvanları yanlış idi. Əvvəla onun o gəlin seçimlərini saxta adlandırmayaq. Saxta deyil, yanlış. O doğrudan da elə fikirləşirdi. Mən hesab edirəm ki, onun 26-lar poemasında nöqtə vergüllər, hamısı onun öz nöqtə vergülləridir. Səməd Vurğun orada kimi tərifləyibsə, kimi belə deyək, qarışdıyıbsə, onun həqiqi daxilidir. Solçudur, kommunistdir, Sovet hökumətindən işləyir, yeni ədəbiyyat yaradır onun gözündə. Bəli, Azərbaycan Demokratik Respublikasının qəhrəmanları gözə gəlmirdi. Çünki nə üçün? Çünki solçular o vaxt Türkiyəni, Azərbaycanı xilas etmişdilər. Ona görə də onların hörməti cəmiyyətdə çox idi. Bizim sağçıların poeziyada və siyasətdə qoyduqları miras qətiyyən 20-ci, 30-cu illərdə düzgün deyildi və real deyildi və nəticədə onlar məğlub olmuşdular. Onlar indi qalib gəlirlər. Çünki onlar gələcək qələbələrin şairləri, bugünün siyasətçiləri. Səməd Vurğun da bunu görmüşdü. Dövr özü ziddiyyətli olduğuna görə Səməd Vurğun 1918-ci ildə Qor Müəllimlər Seminariyasına daxil olmuşdu. Həmin ildə deməli ADR, Demokratik Cumhuriyyət qələbə çalmışdı, Respublika qurulmuşdu. Və Səməd Vurğun da o xatirələrdə var ki, o dövrdə, Qor Müəllimlər 2 ildə, yəni Bolşevik işğalına qədər, o dövrdə orada keçirilən tədbirlərdə həmişə türk şairlərinə, bayaq adını çəkdiyim türk şairlərinə, məsələn Seyfullah Şamilov, onunla tələbə yoldaşı olub, bu, yəni xatirələrində yazır bu. Onlardan şeirlər deyib. Yəni o ruhda yaradıcılığının pöhrələndiyi, meydana çıxdığı ilk dövrlərlə belə götürsək, yəni ilk qaynaq oradan gəlib. Deməli 30-cu illərdə yazdığı o şeirlərin o epik nəfəs deyir sizə, müqayisə eləyəndə görürsən o türk. Yəni bu həm də o idi ki, o dövrdə türk alimləri, türk şairlərinin Azərbaycanla əlaqələri yəni sıx idi. Şübhəsiz Səməd Vurğun da onlardan təsirlənməli idi. Dövr özü ziddiyyətli idi deyə Səməd Vurğun da, mən bayaq çıxışımda da dedim ki, Səməd Vurğun ədəbiyyata romantik bir şair kimi gəlmişdi. Amma onun haqqında yazılan məqalələr onu elə bilin ki, vura-vura, döyə-döyə gətirib sosialist realizmi cəbhəsinə gətirib çıxardı. Mən amma deyim, 1928-ci ildə Səməd Vurğunun Mehdixana yazdığı bir məktub var. Orada yazır ki, mən bugünkü yekrəng ədəbiyyatın amansız bir düşməniyəm. İndi Mehdixan Səməddən 4 yaş böyük idi. Həm də bu tarixçi olduğuna görə o dövrün, quruluşun, siyasətin başa düşürdü. Başa düşürdü ki, proletar ədəbiyyatı yaranır. Proletar ədəbiyyatı yaratma uğrunda mübarizə gedir. Və burada da qeyd edeyim ki, müşrik çox böyük sənətkar, amma taleysiz bir sənətkar kimi, onu mən belə də, yəni çoxları kimi qiymətləndirirəm, çox istedadlı bir sənətkardır. Amma proletar şeiri uğrunda gedən yarışla həmin yarışın ön cəbhəsində müşrik gedirdi. Əslində, Səməd Vurğun müşrikə nisbətən sosializmi, o quruluşu daha gec, ağırlı şəkildə özdə. Özdə açıq da deyir, bu dövrün tələbidir. Yəni, romantik bir şair kimi şeirə gələn, sonradan təbii həmin yolu, yəni o düz deyək, deməli Həmid müəllimin dediyində müəyyən bir həqiqət var ki, bu gördü quruluşu, inandı. Yəni bir kasıb bir ailədən çıxan bir adam bu quruluş, yəni bunları gətirib təhsil verdi, Moskvaya göndərdi və s. inandı, sevdi. Amma o quruluşun naqisliklərini də Səməd Vurğun, yəni gördü, o narazılıq şeirlərini də bildirir. Məsələn, müşrikin mən deyim, çoxları deyir ki, güya müşriki, ona görə gülləliyiblər ki, quruluşu bəyənməyib, qəbul eləməyib. O, bayaq Həmid müəllimlə aramızda bir söhbət oldu, əsərlərin nəşrində müəyyən dəyişiklik eləmək və yaxud da nələrisə ixtisar eləmək istəyir. Müşrikin Duyğu Yarpaqları adında bir şeiri var. Onun axırıncı bir bəndində nə bir həsrətim var, nə bir qəmim var, dostlarım bilir ki, nə aləmim var. Stalin əsrinə itaf etməyə bir şair ürəyim, bir qələm var, müşrikin qələmindən çıxan. Deyirlər ki, Səməd Vurğun Stalinə atam deyib. Mən kiməm? O böyük Leninin oğlu. Müşrikin misrasıdır. Bilirsiniz necə? Mən indi istəmirəm, mən istəyərdim ki, tamaşaçılar məni düzgün başa düşsün. Yəni, Səməd Vurğuna qarşı mübarizə, müşrik və Cavidlə bu qarşı-qarşıya qoyurlar Səməd Vurğunu, bu şəkildə mübarizə aparırlar. Ona görə mən bunları elə bir dilə gətirəcəm. Həmid müəllim bir şey dedi, toxundu. Səməd Vurğunun övladlarının güya. Ataların sən də bayaq dedin. Dedin ki, bəs Vaqif deyirdi ki, mənim atamı müdafiə eləməyə ehtiyacı. Bilirsən necə? Bunu çoxları elə-elə də, məsələn, qələmə verirlər ki,
deməli, güya bunlar o utanç gətirir övladlarına Səməd Vurğunun həyatı, fəaliyyəti, nə bilim, şairə elə deyir. O deyir ki, o deyir. Yox, yox, sən demirəm. Yazanlar aksinin nə bilim çıxışlarında, o birlərin çıxışlarında belə qələmə verir. Amma Vaqif Səmədoğlu da Yusuf Səmədoğlu da. Mən bir şey yazmışdım. Yusuf Səmədoğlu çox kobud şəkildə, deməli, Vurğuna qarşı çıxanda, bu hadisələr təzə başlayanda, deməli, Vaqif Yusufli də bunun şahididir. Demişdi ki, atama qarşı çıxanlar, mən indi yumşaq şəkildə deyirəm, yel olub atamın ayağının yanından da keçə bilməzdir. Heç kimin ona, yəni utançlıq falan yoxdur. Qaldı Vaqifə, Vaqif nə sən dost olmuşsan. Vaqif axıra qədər atasının müdürük, ən demokrat bir adam kimi şəxsiyyət olaraq. Dünyada ən böyük şəxsiyyət, məsələn, o xatirəsində birində deyir ki, mən istəyirdim ki, uşaq vaxtı Stalin ölsün. Niyə? Çünki deyir, mən atamı ən böyük şəxsiyyət hesab edirdim. Amma görürdüm ki, bu cəmaat xalq Stalini böyük şəxsiyyət hesab edir. Fikirləşirdim ki, Stalin ölsə atam ən böyük şəxsiyyət. Yaradıcılığına da çox yüksək qiymət verib Vaqif Səmədoğlu. Amma müdafiəyə qalanda, təbii də Səməd Vurğunu heç Vaqifi və yaxud da Yusufu müdafiə eləməyinə doğrudan da ehtiyacı yoxdur. Çünki Səməd Vurğunu onun əsərləri müdafiə eləyir. Hələ 34-cü ildə, çünki refresiya təkcə 37-də başlayıb, 37-də tamamlanmayıb. 20-ci illərdən başlayıb əslində qalanda refresiya. Bunu Həmid də, yəni ki, o tarixi yaxşı bilir. 34-cü ildə Səməd yazır. Üzərimdə qara-qara ilan başlı buludlar var. Gəril sinəm hücumlara, ayğır dalınca toz qopar. 35-də yazır. Döyür pəncərəmi qışın rüzgarı, vaxtsız ölümüdür üstümə gələn. Çəkilsin gecənin qaranlıqları, ömrə son sözümü deməmişəm mən. Yəni, bütün bunlar, Səməd Vurğunun öz yaradıcılığı, ona qarşı olan hücumlar mətbuatda səhifəsində çap olunan deməli, o məqalələr təsdiq edir ki, Səməd Vurğun 1900 bəyək dediyim kimi 28-ci ildən 53-cü ilə qədər təqib və təzyiqlərə refresiya məruz qalıb. Artıq 1955-ci ildə də Səməd Vurğun ağır xəstəliyə tutulur. 56-da da bilir ki, dünyasını dəyişir. Bəlkə də ilə o həmin ona qarşı hücumlar, ona qarşı təzyiqlər burada böyük rol oynayır. Mənimcə 37-ci il repressiyası dalğa olaraq uzun çəkdi. Mən mahiyyətcə Səməd Vurğunu da repressiya qurbanı hesab eləyirəm. Bütün ziddiyyətli tərəfləri ilə Azərbaycan ədəbiyyatının nəhəng şairlərindən birindən söhbət açdıq. Səməd Vurğundan onun misilsiz yaradıcılığı və Azərbaycan ədəbiyyatına təkcə şeirlərlə deyil, həm də övladları ilə xidmət elədi. Azərbaycan ədəbiyyatına bir böyük yazıcı Yusuf Səmədoğlu, bir böyük şair Vaqif Səmədoğlu bəxş elədi. Belə bir şəxsiyyətdən danışırıq. Biz burada cavablar verdik, amma unutmayaq ki, həqiqi olan cavablar deyil, həqiqi olan suallardır. Çünki cavablar dəyişir, suallar yox. Səməd Vurğun kimdir? Bu günümüz üçün, sabahımız üçün və dünənimiz üçün kim idi? Özünüzə yaxşı baxın, elə bizə də.